Mənim əziz izləyicilərim, bu günlərim gene bizim yanımıza, bizim necə deyirlər, servisimizə A160 markalı Mercedes maşını gəlib. Demək, xodlanmırdı maşın və şübhələnirdilər ki, maxavikində problem var, maxavikində əyrilik var. Amma biz araşdırandan sonra məlum oldu ki, bunun maxavikində heç bir problem yoxdur. Bunun problemi bax burada yerləşən bu starteri görürsünüz. Starterdən imiş. Starteri dəyişdik. Vəssalam. Bütün problem aradan kaldırıldı. Teşekkür edirəm. Nömrəm də səhifədə var. Müraciət edə bilərsiniz, əgər belə bir problemlə üzləşsəz. Sağ olun.